Məlumdur ki, Vaşinqtonda imzalanan sənədlər bir gündə yaranmış siyasi nəticə deyil. Bu, Prezident İlham Əliyevin Vətən müharibəsindən sonra 5 il ərzində ardıcıl şəkildə həyata keçirdiyi siyasi və diplomatik strategiyanın məntiqi davamıdır əslində. Azərbaycan bu qələbəni davamlı sülh və regional əməkdaşlıq üçün hüquqi siyasi platformaya çevirmək yolu seçmişdi. Təsadüfi deyil ki, artıq sülh prosesində mühüm nəticələr var. Millət vəkilləri və politoloqların bu barədə fikirləri var. İzləyək. Hüquqi baxımından və eyni zamanda siyasi baxımından Vaşinqtonda imzalanmış, paraflanmış sənədlər kifayət qədər regionun həyatında önəm kəsb edən tarixi hadisələrdəndir. Və Azərbaycan artıq bilirsiniz ki, Zəngəzur dəhlizinin açılması ilə bağlı eyni zamanda orada deməli ötən ilin 8 avqust tarixində o görüşdə də kifayət qədər bu proseslərin trip layihəsinin həyata keçirilməsi ilə bağlı mühüm qərarlar reallaşdı və bu qərarlar əlbəttə təkcə regionun həyatında deyil, dünyanın həyatında mühüm əhəmiyyət kəsb edən qərarlardır. Biden-Blinken cütlüyü xüsusilə də keçmiş Qarabağ münaqişəsi ilə bağlı ədalətsiz bir mövqeni sərgiləyirdi və Azərbaycana ədalətsiz bir sülhün həyata keçməsi, belə bir müqavilənin imzalanması üçün davamlı olaraq müxtəlif təkliflər verirdi. Amma Azərbaycan 8 avqustda cənab prezident bu görüşdən sonra bizim münasibətlərdə yeni bir mərhələ yarandı və biz dəfələrlə Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın cənab prezident haqqında xoş fikirləri söylədiyinin şahid oldu. Bu çox bir tarixi nailiyyətdir ki, böyük bir dövlətin başçısı, Azərbaycan lideri, dövlət başçısı haqqında belə bir sözləri və ifadələri, fikirləri işlədir. Sülh prosesi irəli gedir, vətəndaş cəmiyyətin nümayəndələri görüşürlər. Azərbaycan ərazisindən demək olar ki, Ermənistana tranzit yüklərin keçişi və 9-7 ki, Azərbaycana qarşı o düzəliş var idi ABŞ-da, Trump'ın konkret qərarı əsasında onun qüvvəsindən düşməsi də müşahidə olunur. Bu hamısı demək olar ki, o imzalanan sənədin, yəni ABŞ görüşün bir məhsuludur. Zaman onu gösterdi ki, bu bir il ərzində attığımız addımlar və Vaşinqtonda paraflanmış memorandum Ermənistanda tam bizim xarici siyasət prioritetlərimizə uyğundur və maraqlarımıza cavab verir. Çünki biz Ermənistanı bu sənədə imza atmağa məcbur etdik. Təbii ki, burada Donald Trump'ın da rolu kifayət qədər böyükdür. Biz onu kifayət qədər yüksək qiymətləndiririk. Amma mən əminəm ki, burada hücum edici və çevik dövlət başçımızın addımları, xarici siyasət prioritetləri əsas rol oynayan bir amillərdir. Bir il ərzində demək olar ki, bölgədə heç bir hərbi və yaxud da hansısa bir siyasi, diplomatik insident və yaxud da qarşıdurma hadisəsi yaşanmayıb. Eyni zamanda son bir il ərzində Azərbaycanla Ermənistan arasında sülhə doğru böyük addımlar atılır. Azərbaycanın vasitəçiliyi, səyləri, Azərbaycanın uzun illər ərzində sülhü təşviq etməsi nəticəsində bu bölgənin potensialı dünyanın ayrı-ayrı gücləri tərəfindən yüksək dəyərləndirilir və məhz Vaşinqton sazişi imzalanarkən Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'ın da vurğuladığı kimi dünyanın böyük ölkələri gələcək infrastruktur, iqtisadi, ticari, lojistik inkişafın müsbət dinamikasını məhz bu bölgə ilə bağlı görməyə başlayırlar. Orada əsas məqamlardan biri məhz Azərbaycan və Ermənistan arasında sülh sazişinin paraflanması oldu. Bu baxımdan, yəni ki, bu Azərbaycan prezidentinin strateji düşüncəsinin bir məhsulu və çox belə önəmli siyasi diplomatik qələbəsi və uğuru kimi qiymətləndirilə bilər. Əslində, niyə bu belədir? Əslində, həmin o üç tərəfli bəyannamənin bütün təməlini, ona imkan verən zəminlərin hamısını məhz Azərbaycan prezidenti cənab İlham Əliyevin siyasəti yaratmışdır. Bizi əsas narahat edən məsələ vaxtaşırı da olsa atəşkəsin, belə də atəşin açılmasıydı, insan itkiləri idi. Təsəvvür edin ki, artıq o vaxtdan bəri konkret olaraq doğrudur. Nə qədər kövrək olsa da artıq sülh var regionda.